Uzun gecelerin fikir yorğunu. Xəyal qədim əlyazmalar müəlliflərinin yaşadığı dövrə enir. Sehirli aləmin bir parçası olurdu sanki. Hələ nə qədər üzə çıxmayan əlyazmalar vardı. Ömür bəs edərmi hamısından danışmağa? Həmid Araslı, qədim və orta əsr Azərbaycan ədəbiyyatı tarixi ilə məşğul olan elə bir tədqiqatçı yoxdur ki, bu imzanı tanımasın. Nəinki tanımaq, ona istinad eləmədən tədqiqat aparmış olsun. Və bu o Həmid Araslıdır ki, Xaqanini Saray, Nəsimini Təriqət Şairi, Şah İsmail Xətaini Feodal Hakim, Şah deyib, Ədəbiyyat tariximizdən silmək istəyənlər qarşısında söz sultanlarımıza sahib çıxıb, haqqı batil olmağa qoymayıb. Kitab-ı Dədə Qorqud dastanı nəşr olunanda təzyiqlərlə üzləşsə də, bir alim ləyaqətinə yaraşan şəkildə sinəsini irəli verib, xalqın milli mənəvi dəyərlərinə qarşı çıxanların meydanından qaçmayıb. Həmid Araslı haqqında düşünəndə yadıma ilkin olaraq müəllimim, xalq yazıcısı Əziz Cəfərzadənin bir fikri düşür. O söyləyirdi ki, Həmid Araslı qədim ədəbiyyatı, orta əsrlər ədəbiyyatını araşdırmaqla həm də öz böyüklüyünü, öz müdrikliyini təsdiq elədi. Çünki Sovet dövründə o qədər də diktələrin təsiri altında həqiqəti demək elə də asan deyildi. Amma orta əsrlər ədəbiyyatını olduğu kimi tədqiq etmək, söz demək həm də uzaq görənlik idi. Həmid Araslı ali məktəbdə ilk dəfə olaraq orta əsrlər Azərbaycan ədəbiyyatı tarixi kursunu yaratmış bir şəxsiyyətdir. Ötən əsrin əvvəllərində Gəncə yenə də tarixi ənənələrinə sadiq olaraq öz mədrəsələri, elm və mərifət əhli, müdrik insanları, üləmaları ilə məşhur idi. O şəxslərdən biri də dövrün görkəmli din alimi Hacı Məhəmməd Tağı Ərəzzadə idi. Şəriət məsələləri ilə bağlı silsilə məqalələr müəllifi Hacı Məhəmməd Tağı Ərəzzadə islahatçı din xadimi kimi tanınırdı. Onun Vəşrihi Hərayiz adlı kitabı tərcümələrə qalmaqdadır ki, Həmid Araslı 1909-cu ildə belə bir alimin ailəsində dünyaya gəlmişdi. Həmid Araslı Gəncədə dünyaya gəlib. Həmid Araslı bir ziyalı ailəsinin övladıdır. Onun atası ruhani olubdur. Özü də tanınmış bir ruhani olub. O da məqalələr yazardı. Molla Ərusi adı ilə. Və hətta Mirzə Ləhbər Sabir onun o məqalələri ilə bağlı Molla Nəsrəddin jurnalında bir balaca şeiri var idi ki, Molla Ərusinin yenə də mabədi var. O dini, ruhani yazılar yazırdı və hər dəfə də yazının arxasında gedirdi ki, mabədi var, yəni hələ bitməyib, hələ davam eləyəcək. Əmit müəllim atasını çox tez itirib və çox gənc yaşlarından İctimai, siyasi işlərlə məşğul olub. Savadsızlığın Gəncə və ətrafında aradan qaldırılması sayəsində lap gənc yaşlarından çox böyük xidmətlər olubdur və ona görə də onu qiymətləndiriblər, dəyərləndiriblər onun savadını, biliyini və pedagoji universitetə oxumağa göndəriblər, təbii ki, müəyyən təhsildən sonra. Burdan uzaq Gəncədir, gülü pəncə pəncədir, Ölüm Allah əmridir, ayrılıq işkəncədir. Hacı Məhəmməd Tağı bu dünyadan köç edib, ayrılıq yolunu tutanda Həmid Araslının 2 yaşı vardı. Uşağın ehtiyacı, qayğı və tərbiyəsi sinəsi hikmət dəryasının inciləri ilə dolu, savadlı bir qadın olan Dürrübəyim xanımın öhdəsinə düşüb. Dürrübəyim xanım oxumağa böyük həvəs göstərən oğlunda folklora,
ədəbiyyata böyük maraq yaradıb. Mədrəsə təhsilini başlayanda, artıq onun gələcəkdə elm və kamal əhlindən olacağını bütün müəllimləri yəqin etmişdilər. Sonralar bütün müəllimlərini, onlar mənə həm elmin sirrlərini, həm də insanlıq öyrətdilər deyə hörmətlə anardı. Həm də arasını mən deyim ki, bizim elə bir klassikimizdir ki, hətta bizim həmkarlarımızdan biri Səməd Vurğunun ədəbi fikirdə, poetik fikrimizdə gördüyü işi həm də arasının ədəbiyyatşünaslıqda gördüyü işlə müqayisə edir. Bu, haqlı fikirdir. Həmid müəllim həm ədəbiyyat tarixçisidir, həm mətinşünasdır, həm pedagogdur, həm folklorçudur. Mən deyim ki, onun ən böyük xidmətlərindən biri odur ki, 17-18-ci əsrlər Azərbaycan ədəbiyyatı tarixi, Dədə Qorqudla bağlı tədqiqatları, Aşıq Yarazılığı haqqında kitabı, Böyük Azərbaycan şairi Füzuli adlı monoqrafiyası, bu əsərlər, qədim və orta əsrlər Azərbaycan ədəbiyyat tarixinin bir fən kimi ortaya qoydu. Özü də Həmid müəllim hazır material əsasında yazmırdı bu ədəbiyyat tarixini. Həmid müəllim o ədəbiyyat tarixini təmsil edən böyük klassiklərin əsərlərini özü ortaya çıxartdı çoxun arxivlərdən, əlyazmalar fondundan, dünyanın müxtəlif kitabxanalarından. Onları tədqiq elədi, mətinşünas kimi onun şərhlərini yazdı, çap elədi, sonra isə tədqiq elədi. Anası dünyasını dəyişəndə Həmid Araslının təqribən 12 yaşı vardı. Özündən kiçik bacısı yatır, uşağın yanında yuxuya gedən balaca Həmid ayılanda onun tərpənmədiyini görüb, öldüyünü anlayır. Göz yaşları ilə uşağı arabaya qoyub, xəstə anası olan evə gedir. Sonralar övladlarına bu xatirəni danışanda deyərmiş ki, mən həyətə girəndə anamı təzəcə yuyub kəfənləmişdilər. Eyni gündə iki əziz doğmasının itkisi qəlbində dərin yara açmışdı Həmid müəllimin. Həmid Araslı orta əsrlərdən üzübəri ədəbiyyatımızın ən kamil tədqiqatçısı olub. Bütün ömrü boyu demək olar ki, o Nizami Gəncəvini araşdırıb. Onun yazdığı, yaratdığı obrazları tədqiq edib. Əl yazmalarını bir-biri ilə tutuşdurub. Nizami Gəncəvi, Füzuli, Xəqani, Nəsimi hamısını araşdıraraq onların nə demək istədiyini, onların hansı sözü millətə çatdırmaq istədiyini çox dürüst, çox dəqiq araşdırır. Həmid Araslı 1922-ci ildə Gəncə Darül Müəllimi seminariyasında təhsilini davam etdirir. 4 il sonra Nəbəğalı kənd məktəbində əvvəlcə müəllim, sonra isə direktor vəzifəsində çalışır. Məhz elə bu dövrdə də folklor nümunələrini toplamağa başlayır. Və bu işə şagirdlərini də təşviq edən müəllim qol saatını onlardan birinə bağışlayacaqdı. Amma bilməzdi ki, bu gözəl an 60 ildən sonra bir xoş təsadüf kimi qarşısına çıxacaq, yaddaşlarda əbədiləşən Həmid Araslını riqqətə gətirəcəkdi. Azərbaycan ədəbiyyatı tarixşünaslığının bağlısı Firuddin bəy Köçərlidən sonra 3 böyük ədəbiyyat tarixçisi yetişdi Azərbaycanda. Onlardan biri akademik Həmid Araslı idi, qədim dövr üzrə. İkincisi akademik Feyzullah Qasımzadə idi, 19-cu əsr üzrə. Üçüncüsü də professor Mircəlal idi, 20-ci əsr üzrə. 20-ci əsrin əvvəlləri idi bunda əsas mövzu. Bizim böyük müəllimimiz Mircəlal ədəbiyyat elmini, ədəbiyyatşünaslığı 3 yerə bölürdü. Ədəbiyyat tarixi, ədəbiyyat nəzəriyyəsi, bir də ədəbi tənqid. Və indiyənə qədər yadımdadır, o deyirdi ki, ədəbiyyat nəzəriyyəsi ilə ədəbiyyat tənqidçisi onlar yazıçılar ittifaqında, onlar ədəbi məclislərdə, onlar ədəbi diskussiyalarda. Amma ədəbiyyat tarixçisi, məsələn, Həmid Araslı, onu siz həmişə arxivlərdə görərsiniz. Mənə görə əsl alim
zülmətlərin içində işıq yarada biləndir. Tarixin dərin qatlarının tozunu silkələyərək həqiqətləri üzə çıxarandır. Bu mənada akademik Həmid Araslı özü alatoranlığın içində bir nura dönməyi bacaran şəxsiyyət olub. Sovet və dünya ədəbiyyatşünaslığında yanlış konsepsiyaların yayıldığı bir dövrdə Ulu Nizaminin həyat və yaradıcılığını tədqiqata cəlb etməsi isə alimin əsl vətəndaşlıq mövqeyindən xəbər verirdi. Onun öz irsinə söykənərək Nizaminin türkçə düşünüb farsça yazdığını sübuta yetirirdi. Hətta Nizami Gəncəvinin qumdan olması ilə bağlı əfsanələrin, əsassız miflərin alt-üst edilməsi də məhz Həmid Araslının adı ilə bağlıdır. Nizami və Azərbaycan ədəbiyyatı adlı tədqiqatlar əsas ona xidmət edirdi ki, Nizami bu torpağın oğludur, farsça yazmağına baxmayaraq böyük Azərbaycan şairidir. Həmid müəllim o vaxtı Türkiyədə mühazirə oxuyarkən deyir, mənə suallar verirdilər ki, siz Nizaminin milli kimliyini sübut edən müəyyən faktlar deyə bilərsinizmi? Deyir, şübhəsiz ki, mən bunun üzərində çox dayanırdım. Nizaminin işlətdiyi elə söz ifadələr vardı ki, onlar ancaq Azərbaycanlı təfəkkürünən gələn ifadələr idi. Və onlara bir şey misal gətirir ki, Həmid müəllim, Əbdürrəhman Cami böyük Nizaminin şərhlərini yazarkən deyir ki, mən 350 beytin mənasını dərk edə bilmədim. Mən qiyamət günündə böyük ustadın yaxasından tutub deyəcəm ki, bunların mənası nə idi? Əbdürrəhman Cami bilirsiniz ki, fark ədəbiyyatının böyük klassikidir. Əgər bu 350 hikməti, bu 350 beytin mənasını dərk eləmirsə, bu Həmid müəllimlərində böyük fakt idi və deyir ki, bunlar hər bir Azərbaycanlıya üçün məlum olan sözlər idi. Ulu Nizaminin, Nəsiminin, Füzulinin sehrinə düşən, çətin ki onların haləsindən uzaqlaşa. Həmid müəllim də o mənəvi dünyada yaşayırdı, kitablar aləmində. Mütaliə, hər gün nəsə yeni bir şey tapmaq, öyrənmək. Zaman keçdikcə itib batdığı əlyazmalar, nüsxələr arasında özü də hiss eləmədən əfsanəyə çevrilirdi. Nizami Gəncəviyə həsr elədiyi şairin həyatı əsərində bəzi məqamlarda öz həyatını qələmə alırdı. Demək olar ki, bizim elə bir klassikimiz yoxdur ki, Həmid Araslı onun haqqında yazmasın. Özü də peşəkar sözünü deməsin. Ona görə də hərdən onun həm o əhatə dairəsinə, özünə məxsus bir romantikasına, yüksək intellektinə, belə baxanda onu ancaq Səməd Vurğunla müqayisə edəmək olur. Elə bil ki, bizim ədəbiyyat tariximizin Səməd Vurğunudur. Seçimlərində o xəlqi, milli olan ədəbiyyat hadisələrini, deyək, Nizami Gəncəvi farsça yazıbdı. Xaqani farsça yazıbdı, amma Həmid müəllim onu elə tədqiq edir ki, düşüncəsində onun həmin o türklüyü görür. İndi doğrudur, o illərdə məsələn Nizami Gəncəvinin türklüyündən yazmaq mümkün deyildi, amma Həmid Araslı onu çox ustalıqla Nizami Gəncəvi əsərlərində Azərbaycan Atalar Sözləri və Məsəlləri adlı bir monografik bir məqalə yazıbdı ki, o məqalə ilə Nizaminin türklüyünü sübut edib ki, Azərbaycan Türk Atalar Sözləri onun dilində necə fars dilinə hərfi tərcümə olunur. Və bununla, o peşəkarlıqla onu sübut edib. Araz Dadaşzadə yazırdı. Fədakar şairimiz Nəsimi də Həmid Araslını sevə-sevə öyrəndiyi və təbliğ etdiyi şairlərdəndir. Nəsiminin 600 illik yubileyi zamanı Həmid müəllimin 8 dildə İmadəddin Nəsimi kitabçası çıxıbdı. Həmid Araslı haqqında danışanda yadıma Qulu Xəlilovun da bir fikri düşür ki, mən yeganə alimdir ki, Həmid Araslı onun qarşısında baş əyirəm. Hər dəfə hansısa bir şairdən, hansısa bir klassikadan yazanda mütləq Həmid Araslını oxuyuram. Çünki Həmid Araslı öz oxucusuna doğru bir istiqamət verir. Bəzən anlamaq
yüzündə olmadığın hansısa bir sözü, hansısa bir fikri, hansısa bir ideyanı sənə özün başa düşəcəyin tərzdə çox gözəl araşdırma eləyir. Yəni Həmid Araslı xalq ədəbiyyatına bağlı bir şəxsiyyət idi. O, Dədə Qorqud boylarını araşdırarkən təsdiq edib və bir daha həm vətən, həm vətəndaşlıq hisslərinə arxain olaraq özünə məxsus bir şücayətlə, fədakarlıqla yazıb ki, Dədə Qorqud Azərbaycan xalqının ana abidəsidir. Söz abidəmiz olan Kitab-ı Dədə Qorqudun Azərbaycanda ilk tədqiqatçısı olan akademik Həmid Araslının dastanla bağlı etdiyi araşdırmalar Azərbaycan ədəbiyyatı və mədəniyyəti tarixində böyük xidmət kimi dəyərləndirilir. Türk dünyasının ortaq eposu olan Kitab-ı Dədə Qorqudun dil, üslub, hadisələrin cərəyan etdiyi məkanlar baxımından Azərbaycana bağlılığı sübuta yetirilir. Hətta dastanda işlədilən və başa düşülməyən çətin sözlərin əslində folklorumuzda, klassik ədəbiyyatımızda dəfələrlə rast gəlindiyini konkret elmi əsaslarla diqqətə çatdırır. Bununla da dastanın dilinin Azərbaycan dilinə yaxınlığını sübut edir. Əlbəttə, repressiyaların qanad açdığı belə bir çətin dövrdə belə bir əsər ərsəyə gətirmək asan məsələ deyildi. Təbii ki, təqiblərə, təziqlərə, haqsız tənqidlərə məruz qalırdı. Amma yolundan, doğrularından dönmürdü Həmid Araslı. Həmid Araslı qürurlu, prinsipial bir insan idi. Hələ gənc yaşlarından öz mövqeyi ilə həmişə seçilərdi. Klassik ədəbiyyata münasibətdə laqeyd yanaşmaları rədd eləyən alim bir fikrində demişdi. Xalqımın milli dəyərlərini üzə çıxarıb, dünyaya təqdim eləyə bildim. Sübut elədim ki, Azərbaycan xalqı dünya mədəniyyətinə əvəzsiz dəyərlər bəxş eləyib. Amma hələ görüləsi işlər çoxdur. Füzuli haqqında dünya kitabxanalarında olan, dünya ədəbiyyatşünaslığında olan elə bir fakt, elə bir sənət yoxdur ki, Həmid müəllim onu əhatə eləməsin. Özü də Həmid müəllimin dili çox sadə, çox aydın, anlaşılıqlı bir üslubda yazılıb və hamı üçün də dərk olunandır. Həmid müəllim klassik Azərbaycan poeziyası ilə aşıq yaradıcılığını, xalq şeirini, əgər belə demək mümkündürsə, əslində mən Abbas Tufarqanlıdan, Qurbanidan Üzbəri, Xəstə Qasım, Saraşıq bunların hamısını əsl milli poeziya mən, məsələn, şəxsən özümə hesab eləyirəm və mübahisələrdə də deyirəm ki, bunları aşıq poeziyası adı ilə kənara qormaq qətiyyən doğru deyil. Çünki Həmid müəllimin özü ədəbiyyat tarixi prosesində onları həmişə paralel götürüb, qarşılıqlı təsir də götürübdür. Filologiya elmləri doktoru professor Əlizadə Əskərli yazır. Görkəmli ədəbiyyatşünas, alim, əməkdar elm xadimi, akademik Həmid Araslı Türk-Müsəlman ədəbiyyatına aid mülahizə, rəy və məktubların da müəllifidir. Bu tarixi ədəbi şəxsiyyət Azərbaycan ədəbiyyatı tarixi və problemləri məcrasında qiymətli tədqiqatların müəllifi olub. Azərbaycan ədəbiyyatı tarixi və tarixçiləri sırasında görkəmli yer tutur. Həmid müəllim yalnız Azərbaycan ədəbiyyatını yox, ümum Türk ədəbiyyatını yaxşı bilirdi. Yaxın və orta şərq xalqlar ədəbiyyatını yaxşı bilirdi. Həmid müəllim böyük bir şərqşünas idi və uzun illərdə bizim akademiyanın şərqşünaslıq institutunda rəhbərlik eləmişdi. Həmid müəllim nəhəng bir əlyazma şünası idi. Təbiidir ki, fars, ərəb dillərini gözəl bilirdi və ona görə də o dərin bilik və informasiya, məlumat mühitində Azərbaycan ədəbiyyatının tarixi konturlarını ən mükəmməl şəkildə müəyyən elədi və bugün bizim belə bir mükəmməl ədəbiyyat tariximiz varsa, orada biz ilk növbədə Həmid Araslıya, akademik Həmid Araslıya minnətdarıq. Akademik Həmid Araslı bütün şüurlu həyatını milli mənafiyə həsrələnmiş əsl ziyalı, vətəndaş, ədəbiyyat tariximizi yaradan və qoruyan həqiqi millətsevər,
vətənpərvər idi. Onun elmi irsi böyük bir dövrü təşkil edir. Ömrünü ədəbiyyatımızın böyük söz sahiblərinə həsr edən alimin müstəsna xidmətləri, danılmaz əməyi hər bir tədqiqatçı üçün işıq olub. Üç cildlik Azərbaycan ədəbiyyatı tarixi alimin yaradıcılığının zirvəsi elmi irsinin külliyatıdır. Qəbul imtihanında mənə Füzulinin lirikası düşmüşdü və danışanda Bəxtiyar müəllim birdən imtihanı Bəxtiyar Vahabzadə götürdü. Birdən məndən soruşdu, qızım, bu danışdıqların orta məktəb dərsliyində yoxdur. Hardan oxumusan? Dedim, 1961-ci il Azərbaycan jurnalı Həmid Arasının yazısı. Birdən gözləmədiyim bir tərzdə Bəxtiyar Vahabzadə ayağa durdu. Dedi, Həmid Arasını oxuyan abiturientin qiyməti 5-dir. Mən bunu heç vaxt unutmuram və bütün oxuduğum illərdə də, sonraki fəaliyyət göstərdiyim dövrdə də elə bilirəm ki, Həmid Araslı yaradıcılığı, Həmid Araslı irsi mənim həyatımda bir günəş olub. Həmid Araslı 74 yaşında dünyasını dəyişdi. 1983-cü il noyabrın 20-sində Azərbaycan elmi sözün əsl mənasında fədakar, yorulmaz bir insanı itirdi. Onun mənəvi ömrü isə həqiqi ömründən daha uzun, daha böyükdür. Böyük şairimiz vurğunun təbirincə desək, ölüm sevinməsin qoy, ömrünü vermir bada, el qədrini canından daha əziz bilənlər. Şirin bir xatirə tək qalacaqdır dünyada, sevərək yaşayan. Sevilerek ölenler.